Daimi toyuq istehlakı mədə-bağırsaq xərçəngi yaradır. İtaliyanın Milli Gastroenterologiya İnstitutunun sağlamlıq tədqiqatçıları qrupu müntəzəm quş əti istehlakı ilə həzm sistemi xərçəngi arasında əlaqə tapıb. Nutrient jurnalında dərc olunan araşdırmada komanda 20 il ərzində İtaliyada yaşayan 4869 böyüklər üçün sağlamlıqla bağlı məlumatları təhlil edib. Əvvəlki tədqiqatlar göstərib ki, quş əti əsasən toyuq əti yemək zülal mənbəyi kimi qırmızı ət yeməkdən daha sağlamdır. Çünki o ürək xəstəliyi və bəzi mədə-bağırsaq xərçəngi növlərinin inkişaf riskini aşağı salır. Ancaq indi bu son araşdırma göstərir ki, müntəzəm olaraq toyuq yemək mədə-bağırsaq xərçənginin müəyyən növləri və erkən ölümlə əlaqəli ola bilər. Bu tədqiqat üçün məlumatlar müsahibələr zamanı və tibbi müayinələr aparan tibb işçiləri tərəfindən toplanıb. Tədqiqatçılar həftədə 300 qram çox quş əti yeyən insanlar arasında mədə-bağırsaq xərçənginin, eləcə də bu xərçənglə bağlı erkən ölüm hallarının daha yüksək olduğunu aşkar edib. Onlar müəyyən edib ki, bu səviyyədə ölüm riski həftədə cəmi 100 qram və ya daha az quş əti yeyən insanlarla müqayisədə 27% yüksəkdir.